Mən həmişə çox istəmişəm ki, bizim Bakıdakı oyunlarımızda bizim qonaqlarımızın sayı çox olsun. Əlhəmdülillah mətbuatdan çox işçilər gəlsin, hansı ki, bizim gözəl Bakı ilə, ümumiyyətcə Azərbaycanımızla yaxından tanış olsunlar. Və o cümlədən Kopenhagen, ümumiyyətcə belə mən 2017-ci ildə orada oynayanda çox bəyənmişdim. Yəni, o şəhəri, çox gözəl şəhər idi və xatirimdə qalan ən, belə deyək, öndə olan şəhərlərdən biridir. Rəqibə gəldikdə, Kopenhagenə gəldikdə əlbəttə ki, üstün cəhətləri çoxdur. Çünki sistemli bir oyun oynayır. Bir tərəfdən bu bizim üçün asandır. Yəni, biz qarşımızdakı rəqibi biləndə ki, meydanda nə etmək istəyir, onun qarşısını almaq bizim üçün bir tərəfdən rahatdır, asandır. Amma onun o tapşırığı futbolçuların yaxşı yerinə yetirməsi bizim üçün problem ola bilər. Və üstün cəhətlərinin vacib olan detalları ayrı-ayrılıqda biz incələmişik və futbolçularımıza çatdırmışıq və bugün də yenidən biz bununla məşğul olacağıq. İnanıram ki, sabah ola bilər bəzən oyunun gedişatında biraz taktiki savaş da getsin meydanda.